Məli, bugünkü dərsimiz security başlayırıq, təhlükəsizliklə bağlı nə tədbirləri var olaraq haqqında danışacaq. Access listlər haqqında daha geniş məlumat olacaq bugünkü dərsimizdə. Access list konfiqurasiyası və access listin necə anlayışı nə deməkdir? Əvvəlcə bir belə deyim, standart bir şəbəkənin necə qurulduğuna baxaq. Şəbəkədə Yəni, bu evdə yox, təbii ki, bir ofis, yəni, kiçik biznes, böyük biznes fərqi yox, şəbəkələrindən söhbət gedir. Orada, ortada, yəni, şəbəkədə internetin girişində bir firewall qoyulur. Və firewallın 3 dənə interfeysi olur. Local, outside, bir də ki, DMZ. Bu inside-dır, daxilə baxanda bu lokal şəbəkə. Bu tərəf outside, bu tərəf isə DMZ-dir. Bunların fərqi nədir? Inside-dan outside-a çıxmaq üçün hər şey açıqdır default olaraq. Outside-dan içəri girmək üçün hər şey bağlıdır. DMZ-dən isə həm inside-a yol var, həm outside-a yol var ayrı-ayrılıqda. Yəni, outside-dan kimsə DMZ-yə girirsə, o inside-a girə bilər demək deyil. Ancaq DMZ-yə girə bilir. DMZ açılışı demilitariz etsə onda, yəni burada heç nə qorunmur bilmək. DMZ-yə adətən serverləri qoyurlar. Nəyə görə? Çünki məsələn, mail serverə ancaq lokaldan qoşulmursan da, internetdən də kimsə mail serverə qoşula bilər sən daxil mail serverə. Ona görə bunu DMZ-yə qoysan, DMZ-də də lazım olan portlardan, məsələn, 25-ci port mail üçün açıqdır, 80-ci port web server üçün açıqdır və s. Daxilə çöldən avtomatik olaraq giriş təmin edir. Belə də, yəni bunların dəyərləri bu cürdür. Da, lokal 100-dür. Outside 0-dır, DMZ 50-dir. Yəni, bu, məncə, hər şeyi ifadə edir. Yəni, 100 o deməkdir, hər şeyi buraxdı, 0 o deməkdir, heç nəyi buraxmır. 50 o deməkdir ki, yəni, lazım olan şeyləri buraxır, lazım olmayanları buraxmır. Bu standart bir şəbəkənin quruluşudur. Yəni, bunu eləyən, bu işləri görən avadanlıq firewall-dır. Cisco-da ASA görür bu işi. Advanced Security Appliance, açılışı bu cür gəlir. Və ASA-nın üzərində access listlər vasitəsilə ilə bu konfiqurasiyalar həyata keçirilir. Access listlərin access nə deməkdir? İcazədir, düzdür. Access list yəni bir növ icazə listi, yəni bu cür icazə vermək olar. Access list konfiqurasiyanı biz hər bir interfeysdə eləyirik. Məsələn, router-da eləyiriksə, həm outside-da, həm inside-da, həm DMZ-də ayrı-ayrı access listlər konfiqurasiya eləyirik. Və access listin iş prinsipi belədir ki, baxın, router-ın interfeysinə tutaşı access list yazılır. Ki, məsəl üçün, kompüterlərin çölə çıxmaq üçün 25-ci portunu bağlar. 25-ci port kimdə olmalıdır? Mail server-də olmalıdır, da SMTP portudur. Ancaq mail server 25-ci portdan çıxa bilər. Kompüterə nəsə virus düşə bilər, şifyon proqram düşə bilər, başlayar maillər göndərməyə boş-boşuna, o da spam listə düşəcək, ondan sonra mail server. Ona görə içərdən çölə gedən 25-ci port məsələn bağlanıla bilər. Portlar hansı layerdədir? Transport layerdədir. Biz demişdik, router hansı layerdə işləyir? Network layerdə işləyən device-də. Amma access listlər vasitəsilə biz 4-cü layerdə də nə isə bloklaya bilirik. Məsələn, qoya bilərik ki, 80-ci portu blokla. Çünki bu web serverə gedib girə bilməyəcək. Aydındır. Xüsusi toollar var, gərək konfiqurasiya eləsən, onlar hamısı da pulludur da, sən ya izləmək üçün yəni, hansı sayt adresinə bu vaxtı şeylər də qoşulmağa cəhd elədir. Deməli, access list necə işləyir? Baxaq, router-dır, router-ın dediyi interfeysinə yazılır da access list, düzdür. Router-a bir paket daxil olanda router nəyə baxır? Baxır destination-a, hara gedəcək bu. Router-ın üstündə əgər həmin paketə yol varsa, yəni paketi route eləyə bilirsə, tutaq ki, destination 1.0 şəbəkəsidir də. 1.0 şəbəkəsini tanıyırsa, hansı interfeysindədirsə, həmin interfeysinə göndərir
Yəni, məsələn, serial sıfır interfeysində göndərdi, serial nə bilim, neçə interfeysindən çıxartdı paketi. Amma access list nə eləyir? Bu görürsə, gələn paket 1.0 networkinə getməlidir. 1.0 networkinə getmək üçün də məsələn, serial 1 interfeysindən keçib getməlidir. Gəlir serial 1-in, əvvəlcə gördüyümüz kimi routing table-a baxır. Görür ki, routing table-da bu destination var yoxsa yox. Yəni, baxır ki, var, 1.0 var. Outbound interface seçir, hansı interface-dən çıxarırlar. Serial 1-i seçdi. Və serial 1-in içində baxır ki, access list var yoxsa yox. Əgər access list yoxdursa, nə olanda? Access list yoxdursa, prosto buraxır. Yəni, gəldi paket, destination var, buraxdı. Access list yoxdur, da yazılmıyor. Amma əgər access list yazılıbsa, yəni, yesdirsə access list, gedir access listlə onu yoxlamağa ki, görün, bu adama icazə var, bu 1.0 networkına getməyə yoxsa yox. Və access listin içərisində əgər icazə varsa, buraxır. Access list icazə verirsə, buraxır. İcazə vermirsə, paket çevirir, silir, atır. Aydındır, access listin iş prinsipi. Demək, gəldi, paket daxil oldu, routing table-a baxdı, destination-ı tapdı. Destination hansı interfeysdən çıxacaq və həmin interfeysin içində access list var yoxsa yox, ona baxdı. Access list yoxdursa çıxartdı, varsa yoxlamaya göndərdi. Yoxlamada nəyə keçirsə, icazə varsa buraxır, icazə yoxdursa buraxmaq. Access listin yazılması da bu cürdür. Baxın, o həmin yoxlama hissəsi var ya, burada test, yəni access listlə yoxlayır. Nə formada yoxlayır? Məsələn, destination 1.0 networkdur da, ta ki, 2.0 networkindən gəlir, 1.0 networkindən paket gəlir. Yoxlayır birinci sətirdə, baxır, görürüm 2.0-dan 1.0-a getmək üçün icazə var yoxsa yox. Əgər icazə varsa, buraxır. Əgər icazə yoxdursa, deny eləyir. Yəni, drop eləyir də, paket silir. Əgər nə icazə, access listlər yazılanda sətir-sətir yazılır da. Birinci sətirdə əgər icazə varsa, buraxdı, yoxdursa, buraxmadı. Əgər birinci sətirdə onun haqqında məlumat yoxdur, tutaq ki. Yazılmayıb ki, 2.0, 1.0-a icazə verir və yaxud icazə vermək. Keçir ikinci sətirə yoxlamağa. İkinci sətirdə də eyni ilə, yəni icazə varsa, buraxır, yoxdursa, drop eləyir. Heç nə yoxdursa haqqında məlumat üçüncü sətirə keçir. Yəni, hər bir sətir yoxlaya-yoxlaya gəlir və ən axırıncı sətirdən sonra icazədirsə icazə, icazə deyilsə drop. Əgər bundan sonra da məlumat yoxdursa, yəni 2.0 və yaxud 1.0 haqqında, 2.0-dan 1.0-a getmək haqqında məlumat yoxdur da, var sizdirsə. Götürür, həmin paketi drop eləyir. Çünki, yəni, bunun haqqında məlumat yoxdursa, deyirəm, bunu buraxa bilmərəm. Aydınla necə işləyir? Yəni, hər sətri yoxlayır, sətirlərdə bir-bir məlumat o haqda yoxdursa keçirdir növbəti sətirə və ən axırıncı sətirdən sonra yenə məlumat yoxdursa... Bir sətirdə bir məlumat. Əsmən, bu aksesistə gəlmək üçün bu icazə verir axını sətirə geçsin yoxlamağına. O nəyə görə bıraxır ki, o geçsin də? Bu da yoxdur ki, məndə yoxdur, drop gəlir. Yox, bax, burada baxdıq. Bu, əvvəlcə paket daxil olanda baxır routing table-a ki, görürüm, 2.0-ın 1.0-a getməyə icazəsi var, yoxsa yox. İcazə yox, daha doğru, yol var, yoxsa yox. Bu, bax ki, yol var. Nə olsun yol var? Yəni, getdi, yolla getdi, çatır. Access list gəldi, access list buraxır, testlədən yoxlanmaq. Həsə o, gəldi, access listə çatdı. Access list yoxlamaya göndərir onu ki, access list varsa yoxlamaya göndərir, access list yoxdursa götürəcək. Access list var və yoxlamaya gəlir. Varsa, məsələn, yəqin ki, məlumat yazılır oradan. Yox. Oradan drop-a necə gəlir? Yox, access list var. Prosto, yəni, sən əsər, access listin içində o var demək deyil. Prosto, access list var deyil. Və gəldi bura, tək deyil, security var. Security o deməkdir ki, sən buraxacaq yoxsa yox. Yəni, real həyatda işkinədir da. Sən haradansa keçmək istəyirsən və orada security var. Yəni, sən keçə bilərsən var, amma security sən buraxmaya bilərsən. Bir buraxıda o zona qadağandır, biri var, security var, girə bilərsən, girməyəm. Hələ dostluq olan adamlar girir, dostluq olmayan adamlar girə bilmir. Burada da dostluqun varsa həmin paketini buraxacaq, yoxdursa buraxmayacaq. Həmin şeydir da, yoxlamadan keçdirsə buraxır, yoxlamadan keçmirsə buraxmır. Və yoxlamada ümumiyyətcə onun adı yoxdursa yenə də buraxmır. Access listin 3, daha doğrusu əsas 2 tipi var. Bir də onlardan yaranmaq tip var. Nə cür işləyir bunlar? Standart extended access listlər var. Standart access list IP-ni IP-yə bloklaya bilər. Yəni ki, tutaq ki, deyirsən 192.168.1.11 hostunu məsələn 1.0 şəbəkəsinə buraxma. Birbaşa ancaq IP-ni bloklayırsan da. Deyirsən, məsələn, 1.11 hostunu 1.12 hostuna əlaqəsini buraxma da. Yəni, belə bir 1.12 yox, başqa şəbəkəyə daha sonra. Əlaqəsini buraxmaya yazırsan. Bu, standart access list. IP-ni IP-yə bloklayır. Extended access list var.
External access dediğimiz porta göre blokluyor şeyleri. Yani porta göre necə? Taş yazsan 1.11 hostunu 80. porttan icazə vermə bura getməyə. Bu özə bilir ki bunun web aksesi yoxdur ora. Və yazır ki məsələn 23-cü porttan icazə vermə, bu bilir ki telnet eləyə bilməz ora. Daha çox external access istifadə olunur. Bir də named access istifadə olunur. Named access həm extended həm də standart ola bilər. Məsələn, standart aksesistlər nömrələnməsinə görə fərqlənir. Məsələn, aksesist 1-dən 99-a qədər standartdır. 100-dən 199-a qədər extendeddir. Yəni, aksesistikə yaradanda, yazsan, aksesist 1 yazırsan, deməli, standart yaradacaqsan. Aksesist 100 yazırsan, deməli, extended yaradacaqsan. İndi birazdan onları test edəcəyik. İndi named aksesist var. Named aksesistin bu yuxarıdakı aksesistlərdən fərqi nədir? Standart və yaxud extended access listdə nə isə dəyişmək istəyəndə OPS access listi silib təzədən yazmalısan. Bax, birinci sətri dəyişmək istəyirsən, orada birinci sətri ayrıca dəyişmək olmur. Gərək siləsən access listi təzədən yazasan, no eləyirsən, təzədən yazasan. Named access listdə isə hər sətri ayrı-ayrılıqda dəyişmək olur, istər extended, istər standart olsun. Named adından məlum olduğu kimi ad verirsən də access listə. Məsələn, yazırsan web access, nə bilim, mail access və s. və ya adlar verə bilərsən. Məsələn, biz saytlar bəzən yığışdırırlar, onun nəyə görə bilirlər? Porta görə bilirlər, yoxsa? Porta görə yox, onlar daha çox DNS adına görə eləyirlər. O şeylə DNS sistemi keçmişdir, domain name sistemi. Düzdür, DNS sistemin mövzusudur da, sistem serverin mövzusudur. DNS serverlər var, şeylərin. Saytlarında providerlərinin bugün qısa olan haqqında məlumatımız olacaq. DNS-də yazılıb ki, məsəl üçün google.az getsin filan IP adresi. Bu öz DNS serverində götürüb yaza bilər google.az gələndən həm getsin başqa IP-yə, orada açılsın box az məsəl üçün. Elə yönləndirə bilirlər. O, bu access listlə eləmirlər. Həm də onun hansı provider istəsən, məsələn, provider var ki, torrentlə işləyən saytları bağlayırsan, torrent saytına girəndə sən də Google azalsın. Yox, məsələn, o kişi qadağan eləmək, ölkə miqyasında ölkə səviyyəsində qadağan eləmək, hə, onu öcə əsas, tək Delta, ilk iki dənə şey var da, backbone provider var, Azərtelekom var, bir də Delta Telekom var. Onların ikisində də bağlanan ondan sonra. Hə, Azərtelekom Delta-dan ayrı. Yəni, iki dənə backbone var da, birbaşa Delta çıxar. Yox, yox, iki dənə. Düzdür, 90% Delta-nın da, amma ki, 10%-15% da şeydə var da, Azərtelekom-da var. Bu access listlərin aralıqları 100-dən, da bu 1300-dən 1499, bunlar standarta aiddir, bunlar isə extended access listlər aiddir, bunlar isə vacib deyil, bu access listlər. Konfigurasiyasını indi eləyərik, baxın. Web access list 2, bu nə access listdir? Demə standartdır da, aşağı rəqəmlər. Deny bu IP adres. IP adresi buraxma deyir. Söhbət IP-dən gedir, da burada şey yoxdur ki, port nömrəsi yoxdur da. Və yaxud deyir ki, 1-0 şəbəkəsini burax. Və yaxud deyir, bu şəbəkəni buraxma. Bu şəbəkəni burax və s. Ancaq IP adreslərdən gedir. Və access listi yazandan sonra mütləq interfeysin içinə əlavə eləməlisən access listi ki, hansı interfeysdən yoxlasın bunu. Məsələn, serialdan yoxlasın, Ethernet interfeysdən, hansı interfeysdən yoxlasın onu əlavə eləməlisən. Yoxsa access listi yaratmaq mənasız olacaq. Ethernet'dən taşınır, Ethernet'dən taşınır. Bu məsələn, router-dir. Bu Ethernet 0 şeydir da, düzdür. Burada da nə bilim, host var kimsə. 172.16.1.1 hostu kimsə var. Yox, kənarda öyrədə daxildir bax. İçərdən çörə bağlayıbsan. Sən burdan gələndə, Ethernet 0 interfeysinə gələndə bu access listə görə yoxlayacaq bunu. Əgər bunu yazıbsansa, IP access group nə bilim nə, in yazıbsansa, bunu Ethernet interfeysinə daxil olanda paket yoxlamaya göndərir. Əgər bu yoxlamada bütün sətirləri yoxlayır, bu sətirlərindən hansındasa keçsə buraxır. Əgər keçməsə, heç birində onun haqqında icazə yoxsa buraxın. Serialda da eyni cür tutar. Orada bir yazmaq lazımdır, məsələn, hansı interfeysə girişə və yaxud çıxışa qoyursansa, ora yazmalısın. İçəridən çıxmaq lazımdır, çöldən bu əslində
içeriden çölə də ola bilər, çöldən içeri də. İndi in-out-u izah eləyəndə tam aydın olacaqdır bu nəyə görə interfeysdə in yazırsan və yaxud out yazırsan. Wildcard istifadə edir. Wildcard eləmişik də biz sizlə OSPF-də. Wildcard mass subnet maskanı tərs edir. Nə bu 00255 kimi bir şey. Access listlər, verify, standart access list, extended var edirik. Name access list. Access listlərin yerləşdirilməsi. Standart access listlər adətən deməli destination-a yaxın yerləşdirirlər. Extended access listi source-a yaxın yerləşdirirlər. Bu nə deməkdir? Bu, bura bizim tutaq ki, əsas şəbəkəmizdir də, ofisimizdir. Burada da hansısa bir server var. Biz istəyirik ki, bu ofis bu serverə gedə bilməsin. Düzdür? Məsələn, bu ofisdə hansısa bir IP adresdə, 172.16.1.1 IP adresi istəyirəm ki, bu serverə, bu şəbəkəyə, nə bilim, 5.0 şəbəkəsinə gedə bilməsin. Sən IP adresindən blok edirsən, sən məsələn yazsan ki, bir-biri blok elə, bura yazsan, çıxışa və burdan girəndə bu ucu heç yana gedə bilməyəcək də bu bir-bir, düzdür? Bir-bir gəlib dirənib burada qalacaq ucu, internetə də çıxa bilməyəcək. Çünki standart aksesistə port nömrəsi yoxdur. Ona görə bunu destination-a yaxın yazsan ki, bu 1.1.5.0-a getmək üçün ki, burdan gəlib keçirəcək də. Bu bir-bir çıxsın internetə, burada işini görsün, yəni hara istəyir getsin. Amma ki, gəlib bu serverə qoşulmaq istəyəndə burada blok eləsin onu. Buraxmasın ki, sən 5.0-a dostluğun yoxdur. Bu standart access listi destination-a yaxın yerə yazdıq. Bəs extended access listi isə source-a yaxın yerə yazmaq lazımdır. Nəyə görə? Tutaq ki, yazsan ki, bir-bir şəbəkəsini 5.0-a getmək üçün, məsələn, 80-ci portdan blokla konkret yazıbsan da. Necə bu burdan çıxanda ancaq baxacaq 1.1.5.0-a getmək üçün 80-ci portdan bloklanır. Başqa yerə getmək üçün bu get hara istəyirsən. 80-ci yerdən bloklanır, bunda başqa portdan çıxanır. Yox, başqa port yox. Bu web serverdə sən ona 80-ci portdan qoşulmalısın. Web serverə ürəyin istəyən portdan... Web serverə qoşulmalısın. Yox, qoşula bilərsən. Bax, extended-də source-da göstərirsən, destination-da göstərirsən. Yazsan ki, 1.1.5.0-a getməyə bağla. 1.1.5.0-a getməyə 80-ci portu bağla. Və bu bilir ki, 1.1.5.0-a gedəcək 80-ci portda, mən ona icazə verməyəm. Amma bu 80-ci portdan, nə bilim, bu başqa yerə 10.0-a gedirsə, çıxıb gedəcək. Destination-da olsa da olar, yəni orada da işləyəcək. Sadəcə, fərqi nədən ibarətdir? Tutaq ki, bu onsuz da gəlib burada bloklanacaq da. Boş-boşuna şəbəkədə çıxıb paket fırlanıb gedib burada bloklanmağından sonra şəbəkəyə çıxmasın, elə burada bloklansın, çıxsın, geçsin. Ona görə source-a yaxın yazılır. Firewall-lar haqqında məlumat verdik. Sonra telnet-i də bağlamaq olur. Telnet-in içərisinə də access yaza bilirsən ki, sənin router-ında telnet-ə heç kim qoşula bilməsin və yaxud bir nəfər adama icazə versən ki, bu adam qoşulsun. İndi onu da biz test eləyəcəyik birazdan. ASA sırf bu access listlərdən ibarət. ASA, belə deyim, o iş üçün hesablanmış bir avadanlıq. Yəni, sən ASA-nı konfigurasiya eləyəndə onda məsələn, DMZ əllə yaratmırsan. Götürürsən bir dəfəlik DMZ vurursan, özü avtomatik DMZ-ni yaradır. Inside-outside interfaceləri yaradırsan, özü bilir ki, inside aradır, outside aradır. Amma router-da sən onları əllə bir-bir konfigurasiya eləməlisən. Ondan başqa VPN aksesləri, lisensiyalar falan, onlar daha çox ASA-dadır da. Məsələn, site-to-site VPN yaradırsan və s. Remote access VPN yaradırsan, bunlar ASA-da eləmək olur. Bu şeydə remote access VPN router-da, hər bir router-da yaratmaq mümkün deyil. Komputerdə özünü də eləyə bilərsən, məsələn, evdə test eləyə bilərsən, lokal host, orada adı yadından çıxıb o şeyin nədir, tapıb deyərəm indi.
Yox, sən orada dəyişdirə bilirsən ki, məsəl üçün də google.az yazında IP adresi qabağında dəyişdirə bilərsən ki, getsin başqa yerə. Klavyelərin içində bir faktor var, yəni host faktor. Ha, host faktor. Host bir yerdə faktor var. Onun içində yazılı olur. Ha, məsələn, adı yazılı. Qoy, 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 var idi elə bir şey. Yəni, o da sənin öz daxili DNS-də verir. Biz istifadə edəm, bir daxili. Deməli, burada belə bir şəbəkəmiz var. Bu bizim olsun DNS serverimiz. DNS server. Bu bizim web serverimiz. Bu arada bizim daxili şəbəkələrimizdir. Bunlar arasında müəyyən konfiqurasiyalar eləyəcəyik. Bax görə bizdə hələ şəbəkə işləyir yoxsa yox. DSP yoxdur. Ya DSP yoxdur, hətta da belə DSP. Əlinə IP-lər vermişəm şeylərə, kompüterlərə. Bunlar arasında bir dənə root yaratmaq lazımdır əvvəlcə ki, bu şəbəkə işləsin də. Sən o IGRP yaradaq. Enable configure terminal router IGRP 100. Network nəsədir burada? 9268. 0 ilə 1-0 var, düzdür. 1-0, nə altı sanayı. YGRP-də Bu altı sanayı yazmaq lazımdır. Hə, YGRP götürürsən, araz eləyir də onu. Yəni, bu konfigur terminal. YGRP-yi yazılır bilərsən. Router YGRP. Respektə yazdır, 100. Respektə nə altı sanayı ehtiyac yoxdur, amma YGRP-də gərək yazam. IAGRP-də yazmalıyıq mı? IAGRP-də yazırıq, hə, məhvdə sanırım. Networkları göstərik. Network 192.168.5.0 3.0 Bir dənə çə 4.0 4.0 Sonra bu birisində bu konfigur terminal router IAGRP 100 Nafta samarı network 192.168.2.0 Öbürsü de 4.0 Hem axırıncı da da yaradaq İşləsin şəbəkəmiz ondan sonra Access listeri kontrol edək Kontrol terminal Router IGRP 100 Network 192.168.5.0 Nafta samarı Öbürsü nəsədir 6.0 Burada şəbəkəmiz çox güman ki işləyir artıq. Buradan bura ping edirik, successful. Hə, hər şey işləyir. Buradan web serverə ping edirik. Gedir, çatmadı, dənə də yoxdur. Successful. Baxın, DNS serverimiz var, IP-si 611-dir. Və web serverimiz var. Web server konfiq eləmək üçün burada hazır konfiqurasiyalar var. Məsələn, HTTP-yə gəlirik. Yəni, məsələ, Cisco paket tracer, nə bilim, nə? Yəni, HTTP burada hazırdır da, HTML kodlardır. İstəsəz dəyişə bilərsiniz, nə istəsəz yaza bilərsiniz buna, nə bilim. Salam, Azərbaycan. Bu web serverdir, da HTTP, HTML kodlardır, mən prostə kodda bir dənə dəyişdirədim, yazdım salam Azərbaycan, başqa isə. Və qalan mənim yazılar falan. İndi mən bu hostda web serverin IP-sini yazsam 610. Qoşulacaq da oradakı web sayfaya, baxaq görə. Məsələn, yazıram 192.168.610. Buradan qoşuldu. Burada copyright da yazmışdır, hə, yazmışdır salam Azərbaycan, burada qalıb. Mən bu web səhifədir də o deməkdir ki, web səhifəni biz buradan qoşula bilirik web serverə. Hə, indi Google yazmağı da göstərəcəm. İstəsəniz, DNS server var da, DNS-in bu funksiyası nədir? Adları IP-yə çevirmək.
Biz DNS serverin içində yaza bilərik desktop. Buraya gəldik. Servis DNS. Və buraya yazırıq ki, sənə sorğu gələndə məsələn google.az ilə sən deyən kimi yazaq. Adres olsun 192.168.6.11. Yəni sənə Google az yazanda göndər 6.11 yox 6.10-a da olsa. 6.10-a. Və bunu add edirik bura. Google az yazanda 6.10-a get dedik və DNS servisi 10 edirik. İndi burada biz DNS-in IP adresini yazırıq. DNS server nəsə deyə? 6.11. 192.168.6.11. Və indi buradan biz qoşulsaq, yazsaq google.az. Rəkədə çıxacaqlar. Biraz gec edə bilər. Anketdir. Məsələn, bu həmin iki səhifəyə getdi. Burada salam Azərbaycan. Bayaq yazdığımız. Növəl bu DNS sorğun göndərdi bura ki, mən Google-az-a getmək istəyirəm. Bu da Google-az çevirdi, IP-yə yönləndirdi bura. Funksiya belə işləyir. Amma, hə, buradan biz yazsaq. Yox, bunlar indi hazırdır da, burada DNS web server hazırdır. Bunlar indi əlavə ayrı iş. Sıfırdan web server qurmaq. Düz deyə o da əsələn də next deyilirsən qurulur. Yəni, belə çətin bir şeydir. Sadəcə o mətiqin biraz başqa cürdür və bu tipdə deyil. Amma bu birisində, məsəl üçün, mən yazsam Google-az qoşulmayacaq. Nəyə görə? Çünki bunda mən DNS serveri göstərməmişəm. DNS server o yazıda yazırıq ürəyimiz istəyən rəqəmi. Məncə burada konkret yazırıq da bilirik ki 611-dir DNS server, onun IP-sini yazırıq da. 192.168.611. Evdə siz eləyə bilərsiniz, məsələn, 8-8 eləyə bilməyəcəyik, çünki şəbəkə gərək yaradasan da, bir dənə o şəbəkəyə də dostluq verəsən, 8-8-8-0 şəbəkəsi. Eləyə bilərsiniz ama. Router-da, məsələn, DSP server yarada bilərsiniz. Bunlar IP alanda bir dəfəli elə DNS serveri də alsınlar altında. Yəni onu evdə eləyə bilərsiniz. Aydındır bu iş prinsipini başa düşdük də. Getdi DNS. DSP yaradanda nə yazırdı? Bax, router-un üstündə. Nə yaradım ona? IP DSP pool Cisco yazılanda. Network 192.168.1.0.255.255.255.0 Default router 192.168.1.1 DNS server alınan yazıraq da 192.168.6.11 6.11 idi də düzdür 6.11 Exit IP DSP exclude adres 192.168.1.1.192.168.1 So bu yaratdıq belə. İndi baxaq, mən DSP çəkəndə automatik adam IP olmalı. Sən acaq 6.11-də aldı DNS server kimi. Mən indi burada yazsam Google-az birbaşa qoşulacaq. DNS serveri automatik aldı buna görə. DSP bunu serverdə yaratdı, yoxsa router-də yaratdı? Router-də yaratdı. Nədə? Burada? Router-də şansıdır. Bunda DSP pul hara? Serverlərə DSP pul vermək olmaz. Serverlərə görə yox, hamısına DSP pul yaratmaq üçün onda siz belə eləyə bilərsiniz də. Bir dənə server qoya bilərsiniz istənilən bir yerə. Orada yarada bilərsiniz ki, geçsin oradan DSP-dən IP-lər götürsün. Yəni, bu cür əlavə istəyə görə eləyə bilərsiniz də bunu. Yəni, bugünkü dərsimizin mövzusu başqadır. İndi bu aydın olduqda nə formada işləyir? Bu getdi DNS serverə, DNS serverə dedi ki, mən plan yeri getmək istəyirəm, bu da yönləndirdi bura. DNS serverə 53-cü portdan getdi, bura 80-ci portdan getdi və s. İndi biz istəyirik ki, məsələn, 1-0 şəbəkəsi bura dostluq olmasın, ancaq bunların dostluq olsun. 2-0 şəbəkəsinin dostluq olsun bura, 1-0-ın olmasın. Onun üçün nə edirik? Access list yazmalıyıq, standart access list. Standart access list dediyi hara yaxın olmalıdır? Destination-a yaxın. Çünki mən bu router-da yazsam ki, internetdən başqa da, bax, indi burada internet olmasa da lokal şəbəkələrimiz var da. Router-da, məsələn, biz desək ki, sən 1-0 şəbəkəsi gələndə qoyma getməyə. Bu üçün burada gedə bilməyəcək, düzdür. Amma sən bu router-a desən ki, 1-0 gələndə qoyma bura getməyə. Bu üçün burada öz işlərini görəcək, amma bu tərəfə gedə bilməyəcək. Sən o tipdə bir şey. Ona görə indi biz
destination'a yaxın olan router'da bir tane standart access list yaradık ki 1.0 şəbəkəsi bura gedə bilməsin, serverlərə qoşula bilməsin. Baxaq, yazırıq. Yazırıq access list 1, standart access list yaradıram da. Deny. 10 fərqi var mən, bəzən 1, 2, 3. 1-dən 99-a qədər istədiyin rəqəmi yarada bilərsən. Eyni olmalıdır, onda da məsələsin. Yox, indi, indi deyəcəm, bax, indi tam aydın olacaqdır. Deməli, access list 1 deyirəm deny 192.168.1.0.0.0.255. Buranı dedim deny elə, buraxma. İndi access listdə deyirik ki, gəlir siyahını yoxlayır da, sətirləri yoxlayır. Sətirləri yoxlayandan sonra görsə ki, onun haqqında məlumat yoxdur, onu da buraxmayacaq. İndi biz bunu deny elədik. Bunun haqqında 2.0 haqqında məlumat yoxdur ki burada. 2.0 da deny eləyəcək də, düzdür. Onu deny eləməsin deyə. Tutaq ki, biz lazım olan deny elədik, dedik ki, bunu buraxma. Və sonra yazır access list 1 permit any. Yəni, qalan hər şeyi burax. Qadağa qoymuşam, heç qadağa qoymuşam. Hə, buna qadağa qoymuşam, ancaq buna qadağa qoydum. Amma dedim ki, qalan kim gəlsə burax da, permit any. Bir dənə bu şəbəkəni bağladım mən orada. Və access list də dediyim kimi bayaq. İnterfeysin içərisində yazmalıyıq. Yəni, access belə yazdığı üçün işləyir demək deyil. Hansı interfeysi yazırıq, indi onu müəyyən edək. Deməli, gəlib bu router-dan keçib gedəcək də bura. Biz ya bu interfeysi yazmalıyıq, ya da bu interfeysi yazmalıyıq. Və hər interfeysi yazanda fərqli olacaq. Bu interfeysi yazsa, in yazacaq. Çünki buradan gələn məlumat bura daxil olur da, düzdür. Hə. Daxil olanı yoxlar. Bu interfeysi yazsa, out yazacaq. Çünki buradan çıxışdır. İndi aydındır, in-out-un. Yəni bu çöl içəri məsələsi deyil. Yəni hansı interfeysi yazsan, o interfeysin yerləşdiyi yerə uyğun in-out yazırıq. Hansı dağ məqsədə uyğundur? Ondan var. Aha, hansı dağ məqsədə uyğundur deyim. Bax, məsəl üçün, bunun üstündə başqa şəbəkə də ola bilər, bu routerin üstündə. Əgər başqa bir şəbəkə varsa, çıxışa bura yazmaq məsələdir. Çünki sən burada blok eləsən, bu adam burada girişini bağlayırsan. Amma burada başqa şəbəkə yoxdur. Hə, bir dənə şəbəkə varsa elə bura yazmaq daha məqsəd uyğundur. Bu fast ethernet interfeysə yazmaq daha məqsəd uyğundur. Yəni yazaq elə fast ethernet interfeysə. İnterfeys fast ethernet 0.0 yazırıq IP access group 1 out. Düzdür? Yəni çıxışa yazdıq da bura yazdığımıza görə out yazdıq. Access group 1 out. İndi baxaq. Bu hostumuz bayaqdan qoşulurdu Google-a, indi görə qoşula biləcək. Google-a indi qoşula bilmir. Və onu da yoxlamaq üçün, amma burdan görə qoşula biləcəkmi? İndi DNS server nə zaman? 1.268.6. Qeyd eləmək olar ki, mən Google-a yazanda, mən də deyəcəm. Yox, elə bir şey burada eləmək olmayacaq. Amma o eləmək mümkündür, o biraz başqa işlər tələb eləyir də, yəni o sırf network işi deyil, o biraz başqa tərəflərdən də iş görmək lazımdır. Bax, indi buradan Google Ads yazdım, görsən bu girir, 2.10 girir. Amma bu adam girə bilmir. İndi onlara bir də baxa bilirik, show access list komandası var. Bu birinci deny-dir, 16 dəfə cəhd olub girmir, bu da göstərir sayını. Permit any, yəni hamını buraxdan 18 dənə uyğun gəlib, 18 dənə keçir. Bir dəfə elədi yoxa. İndi o Google Ads yazanda yəqin 18 dənə ayrı-ayrı şeylər göndərib, paketlər göndərib, sorğu göndərib, ona görə burada 18 göstərib. Aydındır, bu 10 ilə 20 də access listin sətirlərinin prioritetidir. Yəni, sən əgər birinci yazsan permit any, sonra yazsan deny, sən heç deny-nin mənası yoxdur onda. Aydındır, çünki gələndə access list sətir-sətir yoxdur da. Birinci sətir yoxdur, baxır ki, deny, buraxma. Əgər gəlib birinci sətir oxusa ki, permit any, hə, hamısını burax deyir. Birinci permit any olsa 10 yazılacaq, 20 yazılacaq. Hə, birinci permit any olsa, o permitin dəyəri 10 olacaq. Hə? Sən birinci hansı sətiri yazırsansa, o sətir. Yəni, bəxt edin, məsələn, dəyişiklik eləmək istəyəndə, gəl, yoxuş access listi siləsən. Access listi, məsələn, silək, baxaq, dənə, configure terminal. Baxın, access list, yazıram, no. No access list 1, access list 1, permit any, access list 1, deny 192.168.1.0.0.0.255. İndi baxaq, show access list, permit any birinci prioritetdədir. Deməli, kim gəlsə burax deyir də permit any, düzdür.
bu adam gəldi, hə, permiteni burax. Bu adam gəldi, permiteni burax. Heç deny mənası yoxdur burada. Hədin, ona görə yazanda birinci deny-ları yazmaq lazımdır, ondan sonra permit yazmaq lazımdır. O zaman ki, sən bu şəbəkənin içindən bir nəfərə icazə verməmək istəyirsən. Məsələn, yaza bilərsən ki, no-yana access list 1 deyirəm. Access list 1, deny 192.168.1.10 0.0.0.0 bir dənə hostu yazdım bura. Amma yazıram sonra access list 1 permit 192.168.1.11 permiteni yazmasam bu ancaq bu iki sətirə görə işləyəcək. Bir onu buraxma, bir 11-i burax. Şo, qalan kim gəlir gəlsin buraxmayacaq. Ona görə axırda biz yazırıq access list 1 permit any. Hər şeyi bura. Məndə bazı hazırda 3-4 dənə sən qadağında olacaq. Bir də təklif gəlir ki, onu da qadağa qoy. Onu təzən bir də silib yazmalısan. Qadağı təzən. Yox, hər şey sən off access list siləsən təzədən yaradasan. Tamam? Harda silib 2-3 dənəyə. Hə, gecikəsən də, hə, orası. Yəni, da onun da rahat yolu var ki, məsələn, hazırlayırsan konfiqurasiyanı başqa bir avadanlıqda kopyalayıb atırsan orada. Elə bir şey deyə bilərsin. Bax, deny 1.10. Demək, 1.10-dan gələn sorğular buraxmayacaq eyni şəbəkənin içində. Bu gələndə buraxmayacaq. Bu gələndə buraxacaq. Yenə də kim gəlir gəlsin, yenə permit eniyə görə yenə buraxacaq. Aydın da, yəni bir şəbəkənin içində sən bir dənə buna qadağa qoyduq burada. İndi access list siləyik. Bu standart access list idi. No access list deyil dedik. İndi extended access list. Extended access list dedik şeyə yaxın yazılır da, source-a yaxın yerə yazılır. Burada önce yazırsan ki, 1.10'un tutaq ki 6.11'e gedən hansı supportunu bağla. Gən yazar. Yazıram burada. Onlar işləyir mi hər şey? Necə işləyir? Yox, sildi ya access list. Hə. İndi extended access listi yaradırıq. Məsələn, yazıram access list 100 deny. Bu deny-dan sonra portun TCP-də, UDP-də onu da yazıram da hansı portu bloklayacağam mən. Yazıram UDP və kimi 192.168.1.10 IP-sini 192.168.1.10 və maskasında 0.0.0 yazıram. 1 IP-dən söhbət gedir də. Port nömrəsini yazmalı. Port nömrəsini axırda yazacaq. Onu da yazacaq. Hə, 5-lə yazdım. 0.0.0 hə, belə yazmalılar. Və yaxud bundan başqa bu formada da yaza bilərsiniz bunu. Yəni 0.0 da yaza bilərsiniz, qabağına host da yaza bilərsiniz. Eyni şeydir bu, yəni host. UDP-nin nə bildirsiniz? İndi DNS-i bağlayacağım da, ona görə UDP yazdım. Məsələn, mən DNS UDP port sayılır da. 1.10 dedim ki, host 1.10. Host 1.10-a deməkdir ki, yəni bir dənə IP adresdən söhbət gedir. Ya host 1.10 yazdım, ya da ki, bayaq dediğim ki, 0.0.0 yazdım, host yazmadım. Eyni məna verir bunlar. Yəni, harada görsəz, yəni, başa düşün ki, eyni şeydir. UDP-nin yerinə DNS-ünü yazabilərdim. DNS-i indi qabaqda yazasam da, indi hələ tələsməyin, gedirəm ara kimi, hələ tamamlamamışıq bunu. Deməli, bu bir dənə IP adresini dedik, hara? 6.11-ə bağlayacaq da çıxışına. 192.168.6.11.0.0.0.0 Bu da hostun IP-si. Və ən axır da DNS port nömrəsi neçədir? 53 düzdür. Ən axır da port nömrəsini yaza bilərik. 53. Və yaxud da DNS domain yaza bilərik. Göstərim o zaman. Hə, bir söz yazdım. Equal domain və yaxud equal 80. Equal 53. Yəni 53 nömrəli portu. Baxaq indi bu sətri bir dənə başdan oxuyaq. Dedik, access list 100, deny, hə, başa düşdü. Bura kimi aydındır da, bu bayaqdan eləyir bunu. Biz bu hostun 1.10 IP-sinin 6.11 IP-sinə DNS portunu bağlamaq istəyirik. Biz deny-dan sonra UDP ona görə yazdıq ki, sən önce transport layer-də axtaracaqsan da bunu, bil ki, UDP-dir bu. Transport layer-də axtaracaq və ən axırda da yazıram ki, bu IP-nin bu IP-yə getmək üçün 53-cü portu blok elə. Qoyma DNS-dən getsin. Yəni, bu detayı TCP də yazsaq, yox, TCP yazanda işləmir, bu konfiqurasiyada UDP yazmaq lazımdır. Düz deyir, DNS həm TCP, həm UDP-də işləyən bir portdur. Amma ki, konfiqurasiyada bir UDP yazmalıdır. Ha,
Yəni vurduq buna. Bu komandanı götürdü. İndi qalan şeyləri buraxmalıyıq axı. Düzdür? Ya da ki elə 1.11 IP-sində yazıram. Hətta ki 1.11 IP-sinə də deyirəm ki, məsələn web serverə aksesini bağla. Həcəm burada UDP məsəl üçün yazmıram. Web serverə ümumiyyətcə o şəbəkəyə aksesini bağlayıram da hər şeyə. Yazıram access list 100 deny üzrə TCP yazmıram gördüyünüz kimi. Deny IP yazıram. IP səviyyəsində bağlı. IP nədir? Layer üstü də, network layer. Üzrə deyirəm də port lazım deyil də. Hə, port lazım deyil. Asa. Deny IP 192 belə də yaza bilərəm. Belə bunu bu cür yazın. Host 192.168.1.11 və 192.168.6.0 şəbəkəsi 0.0.0.255. Burada equalza da ehtiyac yoxdur da. Baxaq indi. Dedim ki, access list 100 deny IP host. Bir dənə hostdan söhbət gedir. Yəni bu həmin yuxarıda necə ki 0.0 yazmışam amma bu 1.0.0.0. Bununla bu eyni şeydir. Yəni sən host da yaza bilərsən, 0.0 da yaza bilərsən, yenə bir IP-ni bildirdiyini göstərirsən. Və yaxud çox IP-ni göstərmək istəyirsən, submit maskasını mütləq yazmalısın. 0.0.255. Ha, biz dedik ki, bu adamın DNS portunu bağla, bu adamı ümumiyyətcə həmin şəbəkəyə buraxma. İndi biz bir dənə də permit yazmalıyıq ki, yəni bu adamın taş dedik DNS-ini bağla. Bu adam başqa başa ping eləmək istəyir, onu bağlamaq istəmirik də. Ona görə axırda yazırıq access list 100 permit və IP yazırıq. Yəni port nömrəsinə lazımdır. Elə network 3 network 3-cü layer səviyyəsində bura. Permit IP any. Yəni hər yerdən hər yerə. Hər yerdən hər yerə nə gəldi buraq da. Jones da bu birinci dinayları yoxlayacaq, ondan sonra bura gəlib çatacaq. Baxın. Show access list. Birinci dinayları yoxlayır, buraxmayar. Axırda da buraxmaq hansı var onu yoxlayır. İndi bu interfeysə yazaq. Sizcə bu access listi hansı interfeysə yazmaq daha məqsəd uyğundur? Girişə, hə də bura yazmaq daha məqsədi. Çünki onsuz da bu portu bloklayır da. Sən bura yazsan, boş-boşuna girib routerin CPU-sunu doldurub bu tərəfə keçirəcək. Sən öncə burada blokla ki, daha heç routerin bu tərəfinə keçib o versin interfeysi müşahidə eləmə. Girək, haradır bura? Fast Ethernet 1.0. Onsuz da deməli, interfeys Fast Ethernet 1.0. Yazıram. IP access group necə idi yaratdığımız 100 in yazıram da yox, şeydə group yazırıq da senin içərisində, interfeysin içərisində access group yazırıq, access group 100 in yazırıq, yəni içəri girəndə 100 ilə yoxla deyirəm da. Baxaq görə indi işləyir bizim access listimiz yoxsa. Mən indi burdan Google Az yazıram. Google Az qoşulmur Google Az-a və yaxud buradan yazıram, Google Az yenə də yəqin ki, qoşulmayacaq. Yəni biz nə eləmişik? Biz nə eləmişik? Yox, indi başqa bir şey var. Biz bunun ancaq DNS-ə girişini bağlamışıq da, düzdür. Amma bunun ümumiyyətcə bu şəbəkəyə girişini bağlamışıq. Bu adam bu şəbəkədə heç nə edə bilmir. Amma bunun DNS-ə girişi bağlıdırsa, biz buna web serverin IP-sini yazsaq, qoşulacaq da şeyin içərisinə. Bax, məsələn. 192.168.6.10 yazıram, qoşulur. Opsiyon deyəsən də qoşulur. Bu birisi qoşulmayacaq. Çünki bu birisinə hər şeyə bağlanmışam. 192.168.6.10 qoşulmur. Çünki biz nə dedik bayaq access listdə? Baxın, burada biz öyrənirik ki, bir serverə girişi bağlamaq necə olur da? Web serverə də bağlaya bilərik. Hara istəsək bağlaya bilərik. İmtahanda sual düşür ki, web serverə girişi bağla. Birdən başa düşdüm, tam başa düşmüşəm. Web serverə sən IP ilə girsən. DNS-in funksiyası nədir? Çevirmək. Adı IP adresə çevirmək. Hələ çevirmədi də, mən yazdım Google-a çevirmədi ora. Amma yazdım birbaşa IP-ni də birbaşa getdim də, mənə DNS lazım olmadı. Yəni DNS olmasa da sən girə bilirsən də. Google-azla girmək olmaz. Fikir verin, bir də baxaq. Görürsən 6-10 yazdıq, girdi. Amma Google-az yazırıq, təbii ki girmək. DNS onu bıraxmır. İndi başqa bir şey, baxın. Bunun hər şeyi blokdur da bu tərəfə. Bu tərəfə mən ping də eləyə bilmirəm. Məsələn 6.10-a ping yazım, request timeout gəlmədi. Ping eləyirəm 6.10-a görə indi nə deyəcək? Ping 192.168.6.10.
Ping eləyirəm destination anlaşıb. Ping getmir. Amma bu adam ping eləsə gedəcək. Yazıram ping. Bu eyni DNS serverə ping eləyir, amma 611-ə ping eləyəcəm. Ping 192.168.611. 611-ə ping gedir, amma DNS sorğusunu qəbul eləmir. Çünki biz onu 80-ci porta bloklamışıq. Qalan hər şeyə icazə vermişik. Aydındır, iş prinsipi necə işləyir. Bir də unreachable deməli unreachable şəbəkəni tanıyıram deməkdir, amma getmək olmur deməkdir. Cavab vermir deməkdir. Və şəbəkə var, amma ki cavab vermir. Amma kənarda başqa bir şəbəkədir. Bu tək kimin yolu yoxdur ona. Yox, bu bura ping eləmək istəyəndə deyir request timeout tapmadım da orada. Hə. İndi bir də burada da baş şu access list edib baxa bilərik sorğulara. Və deməli deny ilə 8 match gəlib, nə bilim, bu hostdan yenə 20 match, 9 matchda permit NN. Permit NN nədir? Buradan ping eləmək, buradan birbaşa web serverə qoşulmaq NN ilə getdi. Amma DNS-ə qoşulmağa icazə vermədi, bunu vəbşə şəbəkəyə getməyə icazə vermədi haraca. Aydındır extended access list ilə standart access list ilə fərqi, niyə source-a yaxın, niyə destination-a yaxın yazılır. Və access list-i də mütləq interfeys yazmağı həmişə yaddan çıxartmaq. Bir də dedik, named access list dedik də, axırda. Named access listi biz yaradaq bu router'da gəlin. Elə burada yaradaq da. Named access list həm standart ola bilir, həm də extended ola bilir. Onda da sən named standart yaradırsansa, destination-a extended yaradırsansa, source-a yaxın olur. Named access listi yaradanda necə yaradırıq? Enable. Enable configure terminal. Önce bunda IP access list yazdırıq. Bayaq IP yazmırdıq da qabağında. Name yaradığında IP access list standart və yaxud da extended. Extended olduğunu yazırıq və ad veririk. Məsəl üçün web blok qoyuram da adına. Web-ə getməyə blok yazam burdan içərisində. Yaratdıq bunu və ad nə istəsən qoya bilərsən. Prosto böyük kiçik hərflə fikir vermək lazımdır ki, böyüklə qoysan böyüklə yazasan, kiçiklə qoysan kiçiklə. Deməli mən nə eləyirəm? Düz named access list moduna keçdi bu, NACL moduna keçdi. Burada mən permit TCP host, ucə TCP yazdım da gördüyünüz kimi. Mən web 80-ci port TCP ilə işləyir də. Permit TCP host 2.10 yazıram. 192.168.2.10 2.10-a icazə vermək istəyirəm də həmin TCP web serverə. Web serverin hostu nəsədir? 6.10 idi də, hə, 6.10. Host 192.168.6.10. Yəni qabağını host da yaza bilərəm, axırına 4.0 da yaza bilərəm, eyni şeydir. Və equal 80 yazıram. 80 webin portudda və yaxud 80 əvəzində www da yaza bilərəm. İkisi də eyni işi görəcək. So, permit elədim bu adamı ora getməyə. İndi deny yazıram. Deny TCP host 192.168.2.11 host 192.168.6.10 və equal www yazdım. Deməli, birincinin açdıq web accessini, ikincinin web accessini bağladıq. İki dənə komanda yazdıq da. Biri bu permit TCP host equal www, bir də ki deny TCP host equal. Bu adam web serverə gedə biləcək, bu adam web serverə gedə bilməyəcək. Başqalar getmək üçün yenə də permit IP NN IP. Yəni extended olanda həmişə bunu belə yazır. Extended olanda permit IP NN yazır. Standart olanda prosto permit NN yazır. Fərqləri belədir. Permit IP NN. Baxaq. Həmin bu adamla yazıram Google az baxaq görək gedirmi web serverə. Google nəqdə az. Getdi web serverə. Bu adam da yazaq görək. Adam oxşu. Şey var burada görək 192.168.611 bunu DNS serveri yazıram google.az bu getdi, ha niyə getdi? Çünki interfeysi yazmamışıq xana yaddan çıxıb interfeysi yazmayanda işləmir də biz bunu hansı fastzernet 1.0 interfeysinə yazaq interfeys fastzernet 1.0 IP access group nə idi? Web blok idi da web block in. Məncə girişdə yoxla deyirəm da.
bu access grupa görə. Əvvəldən yoxlayaq. Dolunaqdaz, bu qoşulur. Dolunaqdaz, bu isə qoşulmur. Amma bunların hər ikisi bu IP-yə ping eləyə biləcək 6-10'a bax. Ping 192.168.6.10. Pingi bağlamamışıq da çünki. Bu da ping eləyəcək. Amma ping eləyir, amma ki web 80-ci portdan gedə bilmir. Aydın deyirəm. Portu bağlamış. Portu bağlamış. Bu da named access list. Named access list-də biz dedik dəyişikliklər də eləyə bilirik də. Show access list. Bax. Bu access list-də biz istəsək bir dənə sətir dəyişə bilərik. Necə dəyişirik? Configure terminal. Configure terminal. IP access list extended web block. Dirdik bunun içərisinə. Niyə müdahil xüsusiyyətdə? Extended-də olmuyor. Extended-də standartda onlarda tək-tək sətiri silib dəyişmək olur. Amma sən silirəm bunu. Yazıram mı? Elə bunu olduğu üçün yazıram bu. Deny bir host plan plan yazmışdıq da deny eləmişdik. Sildim, indi baxaq görə indi işləyəcək, hulluq olacaq, gedə biləcək. Google noktası, indi gedə bildi. Aydınlıq. Amma digərlərində özündə yox. Hə, daha çox named extended access listdən istifadə edirik. İndi nə eləyək? Bizə telnetə də aksesi bağlamaq olur da, bir nəfər aksesi vermək olur. Nə deyirik bunu? Enable... Aksesin özünə problem olar. Yox, elə bir şey yoxdur. Configure terminal. Line VTI 04. Password Cisco. Login. Visit. Enable password. Cisco. Telnet yaratdıq bunun üstündə. İndi biz istəyirik ki, bu 1.10-dan başqa heç kim qoşula bilməsin telnetə buna. Onun üçün nə eləyirik? Yaradırıq bir dənə access list. Named access list yaradırıq. IP access list telnet yaratdı. IP access list telnet yox, daha doğrusu IP access list standart adını deyirik. Bir də ki, daha doğrusu standart olduğunu göstəririk və telnet olduğunu göstəririk adını. Və yazıram permit 192.168.1.10. Bu ucə standart olduğuna görə burada TCP, UDP falan ehtiyac yoxdur da yazmağa. Və internet üçün standart olduğunu yazmaq. İnternet üçün standart yaratsam və səhv. Deny N yazdım, ucə qalan heç nəyə bıraxmam. Onu da bıraxmayacaq, yazsam da yazmasam da, amma hər ehtimala qarşı yazmam da. Və bu access listi porta yazmırıq, internetin içərisinə yazırıq. Və line VTI 04. Yazıram bura IP access class. Ucu access group yox, bunda access class yazırıq. Access class telnet in yazıq bunu. Yəni telnetlə bu telnetdə adıydı da bunun. Yəni dedim ki, bu telnetlə qoşulmaq istəyən bu access listə görə yoxla. İndi baxaq görə bu adam qoşulur. Telnet indi də alta yazsa mənasızdır. Yazıram buradan telnet 192.168.3.2 qoşulur, password Cisco, qoşuldu da bu telnetlə. Baxaq görə başqa dostlarımız qoşula bilir, yoxsa yox. Telnet məsələdir bu 5.2.3.2. Telnet 192.168.3.2. Bu da qoşuldu ki. Nə yaxşı. Show access list. Permit host bu. Yəni, niyə qoşuldu? Normalda qoşulmalı deyildi. Bu hər dəfə nəsə bir problem çıxardı, yadındadır. 1.10-a deyirsiniz, az önəmişəmiz. Bilirəm, 1.10-a deyirsiniz, amma bunu da açır da. Bu 2.10-dan da qoşuluram, gedir. Sıra. 3-2-4-2 fərqi yoxdur da, yəni bunun hansı interfeysinin IP-sini istəsən yazıb 5-1, hansını yazsan girməlidir bunun içəsində. Gələcəyəm ha? Hə, çünki root var da, hamısını görür o. Bəlkə o həmin 4-2 ilə yazsan girməyəcək. Yox, o telnetin içərisində. Gəlin belə deyək də, access listi dəyişək, neymi deləməyək, başqa bir eləyək. Config. No.
IP access list tenant. IP access list. Tüm baş adını səhv yazmışam. Telnet, telnet yox. Baxın, silirəm telneti. My IP access list. Oldu. Standart telnet. Bunu silirəm. Access list bir standart bir dənə access list yaradıram. Bax. Əslində neymit də işləməlidir. Niyəsə işləmir. Access list bir permit 192.168.1.10 və access list 1 deny any. İnternetin içərisinə girirəm. Line ETI 0.4 no IP access class telnet. Eləyir də, düzdür. Telnet in yazmışdım da. Sonra əvəzinə yazıram IP access class 1 in. Access class 1 in. Access class 1 in yazdım da. Şimdi baxa görə indi işləyəcək yoxsa yox. Azure refuse elədi. Ola bilər named access listi nəsə başa düşmədi də. Refuse qəbul eləmədi. Amma bunu bundan yəqin ki qoşulacaq. İki burdan qoşuldu. Named işləmədi. Yaradanda standart yaradar. Telnet blok eləmək üçün. Başa düşdünüz. Aydın da hər şey. Sual var. Access listlərlə bağlı. Onda yekunlaşdıraq bu günkü dərsimizi. Gələn dərs bazar günü keçərik. Səhərə olacaq. Əvvəlcədən xəbərləşərik.